Salam əziz şagirdlər və abituriyentlər. Bugünkü mövzumuz ikinci dərəcəli üzvlərdən ikincisi olan tamamlıqdır. Tamamlıq haqqında danışaq görək. Tamamlığın ifadə vasitələri hansılardır? Tamamlığın sualları hansılardır? İlk olaraq tamamlığın suallarına baxaq. Dostlar, tamamlığın sualları ismin adlıq və yiyəlik halından başqa digər hallarının sualları tamamlığın suallarıdır. Yəni, kimi, nəyi, haranı, kimə nəyə, kimdə nədə, kimdən nədən. Burada dostlar, diqqət yetirdinizsə, yalnızca təsirlik halda haranı sualını yazdım. Digərlərində hara sualı yoxdur. Biz ismin təsirlik halını öyrənərkən qeyd eləmişdik ki, İsmin təsirlik halı yecanə halı idi ki, orada kimi, nəyi, haranı hər üç sual tamamlıq olurdu. Ancaq haraya, harada, haradan bunlar artıq olacaq yer zərfliyi. Ondan sonra davam edək. Qoşmalı suallar. Kimi ilə, nəyi ilə, kim üçün, nə üçün, kimdən ötürü, nədən ötürü bu formada, kimə aid, nəyə aid, kim haqqında, nə haqqında və s. Kim haqqında, nə haqqında və s. Gördüyünüz kimi burada tamamlığın sualları biraz xeyli var. Genişdir ifadə vasitəsi olaraq. Deməli dostlar, indi baxaq görək tamamlığın ifadə vasitələri hansılardır. Tamamlığın ifadə vasitələrini keçməzdən qabaq ona qeyd etmək istəyirəm ki, dostlar, tamamlıq elə bir cümlə üzvüdür ki, tamamlıq həm ismi xəbərə aid ola bilir, həm də feili xəbərə aid ola bilir. Tamamlığın ifadə vasitələrindən danışaq. İfadə vasitəsi. Tamamlığın ifadə vasitələri, dostlar, eyni ilə mübtədada olduğu kimidir. Hansılardır? İlk olaraq isim, şəxs əvəzliyi, ondan sonra qeyri-müəyyən əvəzlik, sual əvəzliyi, ondan sonra dostlar, ismi birləşmə, məsdər və məsdər tərkibi, qoşmalı söz və söz birləşməsi, mürəkkəb adlar və ondan sonra dostlar, diqqətli olun, isimləşərək say, sifət, ondan sonra feili sifət və feili sifət tərkibi, işarə əvəzliyi və təyini əvəzlik. Gördüyünüz kimi dostlar, burada da yenə feili bağlama yoxdur. Feili bağlama yalnızca biz deyəcəyik ki, zərflikdə olacaq. İndi dostlar, baxaq bir-bir ifadə vasitələrinə. Birinci, başlayaq isim. Məsələn, isim dediyim kimi təsirlik, yönlük, yerli, çıxışlı halında olan və ya qoşma ilə işlənən hər hansı bir isim. Deyirəm ki, bu kitabı, diqqətli olun dostlar, bu kitabı sənin üçün almışam. Nə etmişəm, almışam. Nəyi kitabı, hansı kitabı, bu kitabı kim üçün almışam, sənin üçün almışam. İndi dostlar, baxın, burada iki dənə tamamlıq var. Biz elə bir ki, bir daşla iki quş vurmuş olduq. Kitab sözü isimdir. Okey, bunun qeydləri üstündən. Kitab sözü isimdir. Sənin üçün isə dostlar, qoşmalı sözdür. Yəni burada qoşmalı şəxs əvəzliyi fərq etməz. Biz zaten bura qoşmalı söz yazmışıq. Deməli, qoşmalı söz. Bir şeyə də saxlayın dostlar. Üçün qoşması, ötürü qoşması bu
səbəb məqsəd zəhfliyində də ola biləcək. Biz ancaq bunları necə fərqləndirəsiyik ki, səbəb zəhflidir yoxsa tamamlıqdır. Əgər biz burada üçün qoşmasını silib, sən, məsələn, qoşmanın aid olduğu sözə ə yönlü yal şəkilçisini artıra biliriksə və o zaman cümlənin mənası pozulmursa, deməli buradakı qoşmalı söz tamamlıqdır. Məsələn, bu kitabı sənin üçün almışam, bu kitabı sənə almışam, sənə almışam. Baxın dostlar, həmin bu qoşmanı silib, mən qoşmanın aid olduğu sözə yönlü hal şəkilçisi artırdıqda yenə cümlənin mənası pozulmursa, nə olacaq dostlar? Tamamlıq olacaq. Yox, əgər mənası pozularsa, zəhvli olacaq. Məsələn, bir dənə nümunə verim, ancaq başınız qarışmasın. Deyirəm ki, məsələn, bura sənin üçün gəlmişəm. Sənin üçün gəlmişəm. Baxın dostlar, bura sənə gəlmişəm. Demək olmur. O zaman bu olacaq zəhvlik. Deməli, hansındakı yönlü şal şəkilçisini artırmaq olur, orada tamamlıq olacaq. Yəni, testlərdə qarışıq salmayın deyə mən izah etdim. Deməli, buradan biz isimlə qoşmalı sözü dedik. Gəldik şəxs əvəzliyinə. İsminin hər hansı bir adlıq və yəlik haldan başqa digər hallarına dəyişmiş bir şəxs əvəzliyi. Məsələn, deyirəm ki, məni axtarırlar. Nə edirlər? Axtarırlar. Kimi axtarırlar? Məni. Baxın, burada dostlar, oldu şəxs əvəzliyi. Və yaxud da ki, qeyri-müəyyən əvəzlik. Deyirəm ki, hər kəsdən soruşsunlar. Hər kəsdən soruşsunlar. Nə etsinlər? Soruşsunlar. Kimdən soruşsunlar? Hər kəsdən. Burada gördüyünüz kimi dostlar, qeyri-müəyyən əvəzlik olacaq. Ondan sonra sual əvəzliyi. Bayaq dediyimiz sualların hamısı sual əvəzliyidir. Onlardan hansısa birini istifadə edə bilərik. Deyirəm ki, kimdən qorxursan? Burada gördünüz kimi dostlar, kimdən nə olacaq? Sual əvəzliyi olacaq. Sual əvəzliyini də biz işarə edək. Sonra davam edək. İsmi birləşmə. Məsələn, deyirəm ki, bizim məktəbi təmir etdilər. Nə etdilər? Təmir etdilər. Haranı təmir etdilər? Bizim məktəbi təmir etdilər. Baxın dostlar, burada gördüyünüz kimi haranın sualına cavab verdi və yer zərfliyi deyil, tamamlıqdır, ismi birləşməli ifadə olundu. İsmi birləşmə. Ondan sonra məsdər və ya məsdər tərkibi də hər ikisi ola bilər. Oxumağı çox sevirəm. Oxumağı çox sevirəm. Nə edirəm sevirəm? Nəyi sevirəm? Oxumağı. Baxın dostlar, burada olacaq məsdər. Və yaxud da ki, indi məsdər tərkibi. Deyirəm ki, kitab oxumağı sevirəm. Artıq qarşısına mən bir yana kitab yazsam, kitab oxumağı desəm, bu olacaq artıq nəyi? Məsdər tərkibi olmuş olacaq. Qoşmalı söz bəyək yazdıq. Qoşmalı söz birləşməsində, məsələn, deyirəm ki, bunu sənin qardaşın üçün etmişəm. Nə üçün etmişəm? Sənin qardaşın üçün etmişəm. Və yaxud da ki, bir saniyə. Bu yanlış oldu, yanlış oldu. Bunu sənin qardaşın üçün almışam. Özüm bayaq deyib, indi özüm həmən sərf elədim. Qardaşın üçün almışam. Baxın, bunu sənin qardaşına almışam. Çevirmək olur. Bunu sənin qardaşına almışam deyə bilirik deyə. Bu tamamlıqdır. Amma bayaq ki, tamamlıq deyildi, bayaq ki, zərfli idi. Onun üçün qatışdırmayaq. Kim üçün almışam? Sənin qardaşın üçün almışam. Nəyi? Bunu. Nə etmişəm? Almışam. Sonra dostlar, mürəccəb ada gələk.
Deyirəm ki, Əhmədov Turala mükafat təqdim olundu. Kimə? Əhmədov Turala. Yönlü çalıları və mürəccəb adla ifadə olundu. Bu hissəmizdə artıq silək və indi isimləşmiş digər nitq hissələrinin tamamlıq olmasına diqqət yetirək. İsimləşmiş. İsimləşmiş deməli sifət, say, işarə və təyinə vəzlik. Ondan sonra dostlar, burada da yenə yer zərfi var. Feili sifət və feili sifət tərkibi. İndi məsələn, yenə sifəti isimləşdirək. Deyirəm ki, yaralıya kömək etdilər. Kimə? Yaralıya. Bu cümlənin orijinalı belədir ki, yaralı adama. Amma qarşıdakı isim cümlədən çıxarılıb, olur artıq nə? Yaralıya. Bunun orijinalı belədir də. Yaralı adama kömək etdilər. Yaralı. Adam sözünü çıxartdıq. Üzərindəki hal şəkilini gətirdik, qoyduq. Bura yaralıya kömək etdilər. Kimə? Bu oldu isimləşmiş sifət. Say. Say da eyni formadadır. Məsələn, deyirəm ki, On birinciləri təbrik etdik. Kimi on birinciləri? Burada isimləşmiş say oldu. Və ya işarə vəzli. İşarə vəzli biz demişdik ki, keçən hələ müftədalıq xəbərdə biz demişdik ki, bu elə belə işarə vəzlikləri neynir? İsimləşə bilir. Və demişdik ki, elə belə isimləşərkən mənsubiyyət şəkilçisi ilə isimləşir. Məsələn, bu işarə vəzni isimləşdirmək çox asandır. İsmini hər hansı bir hal şəkilçisini artırırsan, isimləşir. Deyirəm ki, məsələn, bunu axtarırsan, baxın, burada bu üzərinə təsirli hal oldu işarə vəzni isimləşdi. Nəyi axtarırsan? Bunu. Ancaq elə beləni isimləşdirmək üçün öncə üzərinə mənsubiyyət şəkilçisi artırmaq lazımdır, sonra ismin hal şəkilçisini artırıram. Eləsini, beləsini, eləsinə, beləsinə, eləsindən, beləsinə və s. Məsələn, deyirəm ki, beləsinə nə deyəsən? Beləsinə nə deyəsən? Beləsinə nə deyəsən? Burada nəyə? Beləsinə. Baxın dostlar, burada nə olacaq? Beləsinə olacaq işarə əvəzliyi. Sonra təyinə əvəzlik. Biz qeyd elədik ki, təyinə əvəzliklərinin içərisində öz və eyni əvəzlikləri isimləşir və yenə onlar da isimləşərkən əvvəla üzərində mənsubiyyət şəkilçisi artırılır, ondan sonra hallanır. Məsələn, deyirəm ki, özümdən incimişəm. Kimdən? Özümdən. Baxın dostlar, burada öz işarə əvəzliyidir. Əvvəl mənsubiyyət, sonra hal. Və ya eyni. Eynisini, eynisinə, eynisində, eynisində. Məsələn, deyirəm ki, eynisindən mən də sifariş vermişəm. Sifariş vermişəm. Nədən sifariş vermişəm? Eynisində. Eynisi mənsubiyyət. Eynisindən isə nə olacaq dostlar? Çıxışlı hal olacaq. Bu da olacaq nə? Hər ikisi təyini əvəzlik. Sonra gəldik feili sifət. Məsələn, deyirəm ki, yarışda qalib gələni mükafatlandırdıq. Kimi mükafatlandırdıq? Yarışda qalib gələni. Bu oldu feili sifət tərkibi. Bir də deyirəm ki, qaçanı qovmazlar. Nə etməzlər? Qovmazlar.
Kimi qovmazlar? Qaçanı. Burada isə dostlar nə olacaq? Feili sifət. Burada feili sifət tərkibi. İndi bir məsələ var dostlar. Onu da mən sizə qeyd edeyim. Və yaxud biz yadınızdadırsa qeyd elədik ki, tamamlıq ismin adlıq və yerlik halından başqa bütün təsirlik, yerlik, yönlük, yönlük və çıxışlıq hallarında olur. Siz ismin hal kateqoriyasında təsirli haldan bilirsiniz ki, dostlar, təsirli hal iki yerə bölünür, müəyyən və qeyri-müəyyən. Müəyyən təsirli halın sualları məlumdur. Kimi, nəyi, haranı və şəkilçisi görünür. Biz onu açıq aydın görürük ki, kitabı, səni, Bakını. Baxın, kimi, nəyi, haranı. Və biz bilirdik ki, qeyri-müəyyən təsirlik halın, şəkilçisi, I, I, U, I yazılmırdı. Ancaq biz onu bərpa eləyə bilirdik. Və ancaq qeyri-müəyyən təsirlik halın sualı nə sualı olacaq dostlar? Nə? Nə sual olacaq idi? Qeyri-müəyyən təsirlik halında sualı. İndi baxaq. Bu da dostlar yenə cümlə özü kimi tamamlıq olurdu. Məsələn, deyirəm ki, mən özümə maraqlı kitab almışam. Baxın, burada kitabı almışam. Formasına salmaq olur deyə dostlar. Bu olacaq tamamlıq. Biz demişdik axı, tamamlıq olub, təsirli halda olub olmadığını bilmək üçün kitab sözünü qarşıya gətirirəm. Deyirəm ki, maraqlı kitabı mən özümə almışam. Mən özümə bu maraqlı kitabı almışam, o maraqlı kitabı almışam. Qarşısına o və ya bu əvəzliyini qoya bilirdik. Və yaxud da ki, belə sadəcə olaraq, mən özümə kitab, maraqlı kitabı almışam bu formada. Nə olacaq dostlar? Qeyri-müəyyən təsirlik halda olacaq nə? Tamamlıq olacaq cümlə üzvü kimi. Bunu da diqqət yetirək. Tamamlığın yeni dostlar, quruluşca növ anlayışı eyni olacaq. Sadə və mürəkkəb. Baxın, yenə yer zərfi yaddan çıxır. Bu yer zərfi nədirsə, həmişə yaddan çıxır da. İfadə vasitəsi kimi yer zərfinə qeyd edirik. Daha çox yer zərflərindən dostlar, nümunədə görürük ki, məsələn, belə deyək də, testlərdə yuxarı, aşağı və s. irəli, geri və s. bu tipli. Məsələn, deyirəm ki, irəlini görmürdük. Nə edirdik? Görmürdük. Haranı görmürdük? İrəlini görmürdük. Hə, bəzən zaman zərfi də ola bilər. Məsələn, deyirəm ki, biz axşamı gözlədik. Nəyi gözlədik? Axşamı gözlədik. Məsələn, yola çıxmaq istəyirsən, deyəm, axşamı gözlədik. Qoy, axşam olsun. Nəyi gözlədik? Axşamı gözlədik. Burada da olacaq zaman zərfi. İndi dostlar, gəldik sadə və mürəkkəbliyinə. Dedik ki, yenə sadələr, əsas nitq hissələri, isim, sifət, say, əvəzlik, zərf, məsdər, feili sifət, ondan sonra qoşmalı söz. Mürəkkəb isə ismi birləşmə, ondan sonra feili, sifət, tərkibi, məsdər tərkibi və mürəkkəb adlar. Bunlar olacaq dostlar nə? Mürəkkəb tamamlıq. Belə dostlar, bununla da tamamlıq mövzumuz sona yetdi. Sağ olun, növbəti dərslərdə görüşənədək.